Ağdərədə yerləşən Ermənistan silahlı qüvvələri 1-ci Ümumqoşun ordusunun 10-cu dağıtıcı diviziyası və 5-ci dağıtıcı alayının bölmələrinin təminatında ciddi çatışmazlıqlar yaranıb. Bu barədə Müdafiə Nazirliyi rəsmi məlumat paylaşıb. Cəbhənin Ağdərə istiqamətində gedən döyüşlərdə canlı qüvvə və döyüş texnikası sarıdan xeyli itki verən düşmən bu itkilərin yerini doldurmaq imkanına malik deyil. Əlavə, qeyd olunan hərbi hissələrlə komandanlıq arasında rabitə əlaqəsi kəsilib və bölmələrin idarə olunmasında problemlər yaranıb.